Sizden çok xahiş edirəm. Bəyənmə sayı, mən utandırdınız. Nə qədər deyil, qarbi, bəyənmə sayı. Ha, var, var, üzr istəyirəm. Köhnə rəqəmlər, təşəkkür edirəm. Əliniz, qolunuz var olsun, 200-dən artıq. Xahiş edirəm, bəyənin, paylaşın. Tezliklə Əvəz bəy öz yerinə qayıtmaq şərti ilə inşallah, yəni Əvəz bəy üçün bir sürprizimiz olsun, 255-260-a doğru gedir. Təşəkkür edirəm. İndi suallara keçəcəyəm. Keçəcəyəm, əziz dostlar. Deməli, bunu da dedim, o yol işarəsi, bilirsiniz, milyonlarla pul xərcləndi. O gətirdilər, günəş batareyalarını qoydular o piyada keçidlərində. Sonra anasını ağlatdılar, bilmem, bilərəkdən deyəsən onu xarab elədilər, ya onu kəsdilər. Gül kimi o günəş batareyaları, yəni axşam da gedəndə sürücüyü də uzaqdan bilirsən ki, orada yanır, sönür və piyada keçididir. Biz bir-birimizin qənimiyik, valla bir-birimizin qənimiyik. Niyə belə olmalıdır, mən hələ də anlaya bilmirəm. Məhkəmələr, qoy onu da deyim, ürəyim sakitləşsin. Bizim məhkəmələr o xam dayıça kimi qabağa getməkdənsə dala gedir. Niyə? Mən başa düşmədim. Bu günlər baxıram, Neftçalanın sabiq icra başçısı, hörmətli İsmail Vəliyevin srokun azaldıblar. Ha qardaş, başa düşmədim, dövlət təhlükəsizlik xidmətinin həbs elədiyi adamları, bunlar nə oldu indi, demək istəyirsiniz ki, bunlar hamısı heç oturmamış uca ağıllandılar. Qardaş, o gün tutulmuşdu, bunun məhkəməsi o gün qutarır, mən Allah hamısının qapısını açsın, mən demirəm mən. Nə oldu bu, Kürdəmirin icra başçısı Cəfərovun qohumum deyil, ha. Qohumum olsaydı, deməz, dərhal deyəcəklər qohumudur. Bunun srokunu saldılar, saldılar aşağı, ha bir yetimin də srokunu salındı aşağı, yəni o həbsdə olma müddəti. Neftçilərin icra başçısı, İsmail Vəliyev onunla birlikdə həbs olunanların, deməli buna 9 il 6 ay iş vermişdi Şirvan Apellyasiya Məhkəməsi. Yavaş-yavaş, asta-asta kəsə-kəsə gəlirlər. Milyonlarla deməli pulu mənimsəyən adamları hesaba bıraxacaqlar. Mənimsəyən adamı, ya deyirəm. Mən deyirəm, hamının Allah qapısını açsın. O Səlim Müslümov məsələsi deyəsən, məhkəmələrin biraz əlin qolunlaşdı. Nə olur, 30 milyona yaxın anasını ağlatmışdı dövlətin pulun. Dedilər ki, get kef elə. Buna nə olub ki? Bu da güya icra başçısı idi. Demişlər, get xalqa qulluq elə. Getdi xalqa qulluq yox, başqa cürə xalqa başladı qulluq eləmə. Baxıram, görürəm, salıblar, deməli, 6 il 2 aya. Heç bir il oturmayıb, 6 il 2 aya salıblar. İndi bir 6 ayda keçəndən sonra gəlib maşınla kiminsə üstündən elə zolunu keçəcək. Biraz belə... Orada bir qadın da var, indi mən heç vaxt qadınların ümumiyyətlə həbsdə olmasını istəməmişəm. Sadıxov adlı bir qadın var. İndi qadını, belə deyildi, o həbsdə olma müddətini aşağı sallar. Qadın anadır, bacıdır. Ən azından mən qadınlara rəva bilmirəm də. İndi yəqin ki, qadın da öz başına olmayıb da. O da yəqin bu İsmail Vəliyev tipli adamların güdazına gedib. İndi hansısa yollarla 6 il, 4 il iş vermişlər. İndi bugün, daha doğrusu 6 il iş vermişlər. Salıblar 4 il, 6 ay. Məndən olsa ümumiyyətlə, yəni, valla o çocuq paxmel deyirlər. O qadınların valla günahı, bəlkə, yenə deyirəm, indi eləsi var, o bizbaladır, o bilirsiniz necədir, o adamı, bilirsiniz, 2 dəqiqənin içində 11 metrəyə qoyar, başa düşürüz. Amma bu məhkəmələrin biraz bu icra başçılarına bu belə humanistlik göstərməsi mənə açmadı, bu birinci dəfə deyil. Mən yenə deyirəm, heç kimin həbsdə olmasının tərəfdarı deyiləm. Eldəniz Bəsra dərhal yazıyor, 2 ayda oturub çıxacaq, elədir. Bu sualları da oxuyum, sonra da deməli keçərik obru məsələlərə. Ermənistanı silahlandırırlar, Fransa oradan başlayıb, nə bilim, Hindistan buradan başlayıb. Suallar var, qoy sualları da oxuyum. Artıq verilişimizin xeyli hissəsi getdi, 15 dəyə qalıb, vay, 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 vay. Haradan gəldi bu vaxtı belə tez keçir? İnsan ömrü də belədir. Gözünü açıb yumursan, artıq yoxsan həyatda. Allah cəmi dünyadan köçənləri rəhmət eləsin. Maşallah, xeyli suallar yazıblar dostlarımız. Çalışacağım blitz, yəni çox suallarda ilişib qalmayayım. İqar bəy, mən sualları yuxarıya necə gedim? Gəldim, diyandım, orada bəzi dostlarımız yazmışdı, burada gəldim, diyandım, Sevda xanım qazilərə şəhid ailələrinin yanında olub, olub, məmurlara ar olsun, yəni qazi və şəhid ailələrinin yanında olmayıb. Mən yenə də deyirəm, o qazilərlə bağlı Sevda xanım, o icra hakimiyyətlərində struktur yaradıldı, onların demək olar ki, heç biri işlə məşğul deyil, məsələ tək kamildə deyil, bu tip hadisələrə nöqtə qoyulmalıdır.
Şuşanı azad edən iqidlərimiz, digər qazilərimiz evdən çölə çıxmamalıdırmı? Əbülfəz Pəncev yazır. Niyə əziz qardaşım? Kim sizə deyir ki? Mən dedim bugünləri. İndi deyirlər Kamil getməməlidir, nə bilim hansı ölkələrə. Kamilin günahsız olmağı ilə bağlı bizim hüquq mühafizə orqanları bizim diplomatlarla iş görməlidirlər. İndi bu adam elə həyatı boyu burada oturmalıdır. Ermənilər indi düşüblər bizi, hərdən bəziləri də Azərbaycan adı ilə yazır. Çoxdan deyir Ramil Səfərov görünmür, hardadır. Ramil Səfərov Azərbaycandadır və öz xidməti vəzifələrinin icrası ilə məşğuldur. Dəsvidaniya, getdin erməni. Zeyr bəy, sizdən xahiş edirəm, Zülfə xanım yazır. Sosial Müdafiə Nazirliyi icra hakimiyyətində ehtiyatda olan hərbçilərə kiralar verməsinlər. Bizi sosial evlərlə təmin etsinlər, ayda 700 manat verənə qədər ev versinlər. Zülfə xanım, tamamilə haqlısınız. Mən bölüşürəm sizin bu fikrinizlə. Mən bunu 50 dəfə demişəm, bizim dövlət öz pulunu hara gəldi, necə gəldi xərcləməyi hələ də təəssüflər olsun ki, bilmir. Yəni, bu bizim yaralı yerimizdir, əziz dostlarımız, əziz yoldaşlarımız. Qarbi, mən burada... Nailə xanım, yaşasın böyük Turan milləti. Elə bir yuxarı getmək istəyirəm, sualların hamısına getmir, neysə. Bu, kompüterdən ola bilər. Yeniliyim. Yenilədiyicə daha da aşağı düşür. Ona görə. İndi oxuyacağım, dəyərli dostlar. Çünki mən bayaqları gördüm, bizim dəyərli izləyicilər. Nailə xanımın yazdığından oxudum. Eldəniz bəy, təşəkkür edirəm. Rəşad Rüstəmov yazır. CF-17 Thunder Block 3 ordumuz üçün xeyirli uğurlu olsun. Təşəkkür edirəm, Rəşad bəy. Yəni bu Pakistandan alınan təyyarələrlə bağlı Seyran Həsənov yazır, Zeyr bəy, Rus pərəst deyilsən, bu bəyəniləndir. Amma qazi və hərbiçilərə lazımı qiymət verməyənləri çox təriflədin. Bugün bəyənilən deyil, gözləməzdim. Kimi təriflədim? Seyran bəy, yazın, qoy mən, bəlkə içkili olmuşam, nə danışdığımı bilməmişam. Əziz qardaş, mən kimi təriflədim? Heç kimi tərifləməmişam. Mən nabarut demişəm ki, qazi və hərbiçilərə lazımı qiymət verilməyənlərə mən heç kimi tərifləməmişəm, əziz qardaş. Xahiş eləm, biraz diqqətli ol. Nailə xanım, Azərbaycan, Qarabağ əskərlər, Şuşa, Təbriz, Xocalı, Xankəndi, maşallah, Gəncə, Ağdərə əskəran yazı burada Turan, inşallah. Köhnə Bakı, təşəkkür eləm. Eldəniz bəy, Fetiqulu içkili olub, Zeyr bəy. İçkili olub, ola bilər, amma gəlsin elə burada o qələtini Azərbaycan xalqı qarşısında etiraf eləsin. Hamlet bəyi salamlayıram, Sevda xan salamlayıram. Bayaqlar Nəzməddi ilə bağlı sual vermişdi. Nəzməddi mövzusuna toxunmayan da o biri var orada, görüm kimdir, ay Allah. Bir çaqqalın biri, Rus tulası, bilmiyorum kimlə əmələ gəlib. Bəlkə deyir, axtarsın, dədəsi, nənəsi bilinmir, deyir, bu Nəzməddini tərifləyirdi. Bilmirəm, harada tərifləmişəm. Bir dəfə yazmışam, o da mənim deməli, sosial şəbəkədə durur. Baxa bilərsin, mənə dəfələr dedilər, sib qalır. Mən onu da o vaxtı bir daha deyirəm, o tupoy, mango, üzrüstə mangollardan, tupoylardan, yəni tupoylara izah eləyirəm. Mən onu o vaxtı yazdım ki, orduda müəyyən narazılıqlar vardı ki, görə Nəzməddin Sadıqovun qardaşı Ermənistanda xidmət eləyir. Qardaş orada, bu da burada. Mən də onda dəqiqləşdirdim, dedim ki, bunun bir qardaşı olub, 86-cı ildə dünyasını dəyişib. Bitti. Yəni bir var, elə tərifləyəsən, nə demişəm? Demişəm ki, ondan belə deyək, yoxdur. Harada görmüşsün, ay eşşeylər, o hansı ki, ha, orada biri yazır, ha, Türk difayı yazır, sən anı bağladacağım mən, darıxma, səni hər yerdə bloklayacağım, sən angıra-angıra qalacaqsan, o Mazandaran eşşeyi var, ha, angırıra, səni mən angırdacağım o Türk difayı, səni keçən də bloka salmışdım, görürəm ki, sən yenə də anovun peşəsini yazırsan oradan, səni xatırladacağım, darıxma, İravanski xanstva yazır, Basiba, Rus dində yazır, Basiba, super yazır. Piotr Rəmid Həmzəyev yazır. Piotr, bəli, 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 onun adı odur, əziz qardaşım. Oxuyarsınız. Vəsalət bəy yazır. Bəs o Petkanı Bakıya kim dəvət edib? Qardaşım, elə ona görə burada müraciət edəm. Onu dəvət edən adam bilmir ki, bu adam keçən heç bir il keçmir, bir iyul ayı. 2023-ün bizim 2024-ün iyuluna hələ ən qədər vaxtımız var. Bu yaramaz özün, insanın özündə bir abırhəyə olmalıdır ki, mən dünən Bakını təhqir elədim, Azərbaycanı belə deyədə ayaqlar altına atırdım, bugün gəlib burada Bakıda bizi tərifləyir. Heç vaxt çörəyimizin duzu olmuyor be.